Daşkəsən rayon polis şöbəsinin dövlət yol polisi bölməsi və 12 sayılı ərazi ekologiya və təbii sərvətlər şöbəsinin əməkdaşlarının birgə təşkilatçılığı ilə təmiz hava aylığı çərçivəsində Daşkəsən şəhərində nəqliyyatın sıx olduğu yerlərdə reyd keçirilib. Məqsəd avtomobillərin ixrac qazlarının tərkibində olan zərərli maddələrin atmosferi çirkləndirilməsinin qarşısının alınmasıdır. Rayonun müxtəlif ərazilərində təşkil olunan reyddə sürücülərin diqqətinə çatdırılıb ki, istifadələrində olan avtomobillərin yanacaq sistemini tənzimləməklə onları saz vəziyyətə gətirməli və ixrac qazlarının tərkibinin normalara uyğunlaşdırılmasını təmin etdikdən sonra istismarına yol verməlidirlər. Tədbirlər zamanı sürücülük hüququ olmadan avtomobil idarə edərək həm nəqliyyatın, həm də piyadaların hərəkəti üçün təhlükə törədən sürücülər aşkarlanıb. Yaz makina dedim, necə kişidən? Ay kişi, sana dedim yazma. İstəməni. Eyni zamanda sərnişin daşıma və digər kobud qayda pozuntularına yol verən sürücülər də müəyyən edilərək barələrində protokol tərtib edilib. Təmiz hava aylığı aksiyası avqustun 31-nə də davam edəcək.